əvvəl prezidentin sərəncamı ilə baş prokuror yanında korrupsiyaya qarşı mübarizə idarəsi yaradılıb. İdarənin əsas vəzifələrinə korrupsiya ilə bağlı cinayətlərin qarşısının alınması daxildir. Rəsmi məlumatlar əksər hallarda reallıqla uzlaşmadığından Azərbaycan cəmiyyətində haqlı suallar yaranır. Nəyə görə korrupsiya ilə mübarizə yalnız aşağı təbəqələrlə, aşağı çinli məmurlarla, hətta iş adamları ilə aparılır? İri yeyinti və mənimsəmə hallarında isə belə faktlarla üzləşmirik. Dünyanın əksər ölkələrində ciddi tətbiq edilən məmurların hesabatlıq məsələsi uzun illərdir ki, müzakirə olunur. Bir çox ölkələrdə mövcud olan gəlir deklarasiyası haqqında qanun Azərbaycanda 9 il əvvəl qəbul olunub. Vəzifəli şəxslər tərəfindən maliyyə xarakterli məlumatların verilməsi qaydaları haqqında qanun 2005-ci ildən qüvvədədir. Milli Məclisin İqtisadi Siyasət Komitəsinin üzvü Millət Vəkili Vahid Əhmədov mətbuata verdiyi açıqlamada bildirib ki, son illər Azərbaycan neft ixrac edən əsas ölkələrdən birinə çevrildiyi üçün ölkəyə gələn vəsaitlər həddindən artıq böyükdür. Məmurların, dövlət qulluğunda olan insanların müəyyən məbləğdə vəsait əldə etməsi mümkündür. Bu vəsaitin daha şəffaf olması və cəmiyyətin bundan xəbəri olması üçün gəlir deklarasiyası mütləq doldurulmalıdır. Sözü gedən qanuna əsasən vəzifəli şəxslərin gəlir deklarasiyası məcburi xarakter daşısa da, reallıqda buna riayət olunmur. Yəni, əksər vəzifəli şəxslər gəlir deklarasiyasını nəinki açıqlamır, hətta onun gizli saxlanılması üçün bütün qanunsuz vasitələrdən istifadə edirlər. Bu isə korrupsiyanın inkişafına geniş imkanlar açır. Gəlir deklarasiyasını kimlər açıqlamalıdır? İqtisadi təşəbbüslərə yardım İctimai Birliyinin sədri Azər Mehdiyev prezidentdən tutmuş hökumətin birinci və ikinci şəxslərinin, prezident aparatının, icra hakimiyyəti başçılarının, nazirlərin, komitə rəhbərlərinin, millət vəkillərinin, o cümlədən prezidentin fərmanı ilə vəzifəyə təyin olunan hər kəsin ildə bir dəfə gəlir deklarasiyasını açıqlamalı olduğunu deyir. Belə bir fikir söyləyirlər, bu insanlar başqa gəlir mənbələrinə malikdir. Bax, bu gəlir mənbələri açıqlamalıdır. Yəni, bunlar korrupsiya, rüşvət yolundan aldı olmuş gəlirlərdir. Bunlar hansısa formada sahibkarlıq fəaliyyətindən gəlir əldə edirlər. Özünüz bilirsiniz ki, bu cür vəzifəli şəxslər, məmurların böyük əksəriyyəti qanunla sahibkarlıq fəaliyyətində məşğul ola bilməz. Əgər bunlar sahibkarlıq gəlir hardan formalaşır? Və yaxud bunlar bu vəzifəyə gələnə kimi, əgər əvvəldən bu cür gəlirlərə malik olubsa, vəzifəyə təyin olunan da bunu açıqlasın. Hal-hazırda 2012-ci ildə qəbul olunmuş 3 illik milli fəaliyyət proqramı həyata keçirilir. Korrupsiyaya qarşı mübarizə fondunun icraçı direktoru Vasif Mövsümov Azərbaycanın korrupsiya ilə mübarizədə Avropa yolunu tutduğunu deyir. Yenə istər müvafiq qanunların qəbulunda, istərsə də vətəndaş cəmiyyətinin qurulması, güclü siyasi müxalifətin yaradılması və inkişafında, hüquqi dövlətin yaradılmasında ciddi adımların atılması məcburidir. Bura həm də məmurların fəaliyyətinə aktiv vətəndaş cəmiyyətinin və dövlətin aramsız nəzarəti daxildir. Vasif Mövsümov o qənaətdədir ki, korrupsiyaya qarşı mübarizədə bütün yollardan və mexanizmlərdən istifadə etmək lazımdır. Tək ki, insanlar onun səmərəsini görsünlər. Təəssüflər olsun ki, bizdə qanunların qəbulu bir istiqamətdə gedir, amma o qanunların icrası digər, başqa bir, yəni mənfi istiqamətdə bəzən. Bu da ondan gəlir ki, biz gəlin sadələf olmayaq, bunu da qəbul edək ki, məmurlarımız, heç bir məmur öz xoşuna, öz istəyi ilə, hansısa qanun qəbulu ilə öz mövqelərini əldən vermək istəməzlər. Onlara qarşı güclü dövlət nəzarəti olmalıdır, güclü cəza mexanizmləri də olmalıdır. Bax, bu istiqamətdə də güclü addımlar atılmalıdır. Vasif Mövsümov Azərbaycanda insanların ən çox məişət korrupsiyasından əziyyət çəkdiyini xatırladır. O hesab edir ki, asan xidmətlərin yaradılması aşağılarda korrupsiya ilə mübarizəyə yardım edir. Digər tərəfdən, məmurların vətəndaşların ciddi müqaviməti ilə qarşılaşdığı təqdirdə də istənilən nəticəni əldə etmək mümkündür. İnsanların gözü qarşısında özünü yandıran Qarabağ qazisi Zaur Həsənov hadisədən bir müddət əvvəl Azərbaycan Həmkarlar Konfederasiyasının sədri Səttar Mehbalıyevin səlahiyyətlərini aşaraq onun mülkiyyət hüququnu pozduğunu iddia etmişdi. Bu isə onu göstərir ki, əsas vətəndaşların rüşvətxorluğa qarşı müqaviməti deyil, məmur özbaşınalığının qanun çərçivəsində qarşısının alınmamasıdır. Qarabağ qazisi, bəli, ona qarşı olunan haqsızlıq idi. O, öz etirazını o cür bildirdi. O, etiraz bildirmək, o, bilirsiniz, vətəndaş cəmiyyəti güclü olursa, təşkilatlanırsa, o etirazların artıq sivil yolla etirazların bildirmək yolu var. Etirazın bildirmək yolu da var. Buna görə də vətəndaş cəmiyyətinin güclənməsinə ehtiyac var, birləşməsinə ehtiyac var. Vətəndaş cəmiyyəti güclü olan ölkələrdə korrupsiyanın səviyyəsi aşağı olur. Açığım deyim, bizdə məmurlar qanunlar qarşısında qorxurlar, müqavimət qarşısında qorxurlar, məmurlarımız bəzən. Vətəndaş müqavimət göstərsə,
sonra tez geri çəkilirlər. Bax, bundan istifadə etmək lazımdır. Azərbaycan Cinayət Məcəlləsinə görə rüşvət almaqla yanaşı, rüşvət təklif etmək və vermək də cinayət məsuliyyəti yaradır. Təzə-təzə yeni-yeni bir baş prokurorluğun korrupsiya idarəsinin son hesabatında da belə bir fikir var idi ki, rüşvət verməklə bağlı da belə bir artıq cinayət məsuliyyətinə alınanlar var. Çox yaxşı haldır bu. Bəzi ekspertlər də hesab edirlər ki, əgər həqiqətən də hakimiyyət korrupsiya və rüşvətə qarşı mübarizə aparırsa, o zaman ilk növbədə vətəndaşları Cinayət Məcəlləsinin 312-ci maddəsi ilə bağlı məlumatlandırmalı və təbliğat yolu ilə onu maarifləndirməlidir. O zaman hər bir vətəndaş üzərinə məsuliyyət almamaq üçün məmurların rüşvət tələbini qarşılamazlar. Azərbaycanda korrupsiya qarşı mübarizənin aparılmasını görmək istəyirlər. Görmək lazımdır bunu. Yəni bunu hiss etməlidir hər bir insan öz həyatında.